şagirdlər sənətkarımız. Züleyha Pərişan, Yusuf Qafasda, Yunisim Didərgin, Qasımım Xəstə, Aycinəy xanım, Sıldıran düzündə müxəmməsdə, Sevkimi coşub çağlayan sazım. Dədə qurbaniyə sən oldun həyan, Sirrini aləmə tez etdim bəyan, Gənciyə durnayla salam yollayan, Pərmi yolundan saxlayan sazım. Gör, kimə nə verdi yaralı dilqəm, Gülgəzə göz yaşı qul abbasa qəm, Girəndə arıya pullu məhərrəm, Yazıq ələsiyər tək ağlayan sazım. Verdim Firəddinə geniş bürək, Əhbərə, İmrana min arzu dilək, Məftun əziz kimi sarı aşıq dək, Sınıq könülləri, sınıq könülləri dağlayan sazım. Var olsun sənəflə sazımıza, var olsun aşıq günələ. Qosun gözün sənəkarımıza Yer yanında günahkaram Doğru sözüm yalan oldu Yeriş etdik əmlə şəhri Könlüm şəhri talan oldu Bax bu gözə, bax bu qaşa Yandı bağrım, döndü gözə Keçən sözü çəkmə özə Keçən keçdi, olan oldu Üstü getdi tülək tərlan, sarda kəhrik, aran oldu.
xahiş edirik. Gözəl bir alqışlarla Günay xanımı təbrik edirik. Əlçilan, əliniz var olsun. Çox sağ olun.